Mən Zəmzəm və Səfanın oğluyam. Mən Rəsul-i Əkrəmin oğluyam. Mən ən gözəl bəndənin oğluyam. Mən ən gözəl seçilmişin oğluyam. Mən ən gözəl təvaf və səy edənin oğluyam. Mən ən gözəl həcc edib ləbbeyk deyənin oğluyam. Mən Büraqla Asimana gedənin oğluyam. Mən gecə ikən Məscidül Həramdan Məscidül Əqsaya aparılanın oğluyam. Mən Cəbrailin Sidrətül Müntəhaya apardığı şəxsin oğluyam. Mən yaxınlaşıb daha yaxın olanın, beləliklə də onunla Peyğəmbərin arasında iki kaman və ya daha az məsafə qalan şəxsin oğluyam. Mən mələklərin onun arxasında namaz qılan şəxsin oğluyam. Mən uca Allahın vəy etdiyi şəxsin oğluyam. Mən Mühəmməd Əl-Müstəfanın oğluyam. Mən Əliyi Mürtəzanın oğluyam. Mən La ilahə illəllah deyənə dək ən pis insanlarla döyüşənin oğluyam. Mən Rəsulallahın huzurunda iki qılıncla, iki nizə ilə vuruşanın oğluyam. İki dəfə hicrət və iki dəfə beyyət edənin Bədir və Hüneyində vuruşanın oğluyam. O bir anda olsun Allaha şərik qoşmadı. Mən Cəbrailin kömək etdiyi, Mikailin yar olduğu şəxsin oğluyam. Mən müsəlmanların namusunu qoruyanın oğluyam. Zülmükar, əhdin danan, xəvarizlə vuruşanın oğluyam. Düşmənlərinə öyüd verməyə çalışanın oğluyam. Allahın və Peyğəmbərin dəvəti möminlər arasında ilk qəbul edənin oğluyam. İlk müsəlmanın, müşrikləri qıranın, münafiqlərə tərəf atılmış Allah oxu olanın oğluyam. Abidlərin hikmət dili olanın oğluyam. Allah dininə kömək edənin, Allahın vəlisinin, elminin daşıyıcısının oğluyam. Ali cənab, səxavətli, əbtəhi və razi, dözümlü, bütləri qıran, əzabı dağıdanın oğluyam. Onları pərən-pərən saldı, qırıb məhv elədi, axırlarına çıxdı. O güclü aslan idi, döyüşlərdə pəhləvanlar onu gördükdə qaçıb gizlənməyə yer axtarırdılar. Yenilməz qəhrəman idi, təhcə Hicazda yox, İraqda da. Məkkə və Mədinəli, Bədirli və Öhüdlü, Şəcəri və Mühaciri idi. Ərəblərin ağası, döyüşlər aslanı, İki cənnət ağasının, Həsən və Hüseynin atası idi. Bu mənim babam, Əli İbni Əbu Talibdir. Mən Fatimə-i Zəhranın oğluyam. Mən Xanımlar Xanımının oğluyam. Mən Pak Bətulun oğluyam. Mən Peyğəmbərin ciyər parasının oğluyam. Mən mən qanına qəltan olanın oğluyam. Mən bu başın sahibinin, Kərbəla qurbanının oğluyam. Əməlinin cəzasını çəkməyə başlayırsan, Yezid. Qışqır, istədiyin qədər bağır. Əzab çəkməyinin vaxtı gəlib çatıb, fəryad elə. And olsun ki, biz adımızı batıra, vəhyi məhv eləyə və elədiyin alçaqlığı boynundan ata bilməyəcəksən. Sənin hökmün, hakimiyyətin müvəqqətidir, ağalığın ötəridir. Carçı nida eləyib, Allahın lənəti olsun zalimlara deyəcəyi gün...
Ah!